mind mapping hər hansı mövzunu öyrənməklə, dərslərimizi öyrənməklə bağlı, yadda saxlamaqla olan hissəsi də çox önəmlidir. Təəssüflər olsun ki, onu bu cür formatda ötürmək çox çətindir. Real formatda biz onu üzərində çox işləyirik, göstəririk və həm mən, həm tələbələrimiz öyrənirlər. Burada çalışacağım ki, burra formatında imkan daxilində sizlərə müəyyən qədər bir ipucu verim ki, siz də heç olmasa istifadə edə bilərsiniz. Ya da ki, internetdən, YouTube-dan müəyyən qədər baxasınız. Mən nə tər? Tutaq ki, botanika dərsini öyrəndirik. Botanika dərsini öyrəndikdə bitkilər fənnidir. Bitkiləri öyrəndirik təbii ki, botanika fənnidir. Hər hansı bir ağac çəkirik ortada. Ondan aşağıdan gəlir köklər. Bu kökləri çəkdikdə, köklərin bilirik ki, müxtəlif formatlar var. Köklərdən işarələr edirik, hansı formatlar var. Nə bilim, şahələnən forması, obursa. Onların bir-bir adlarını yazırıq. Sonra kökün özündən strukturuna açan hansı növləri var. Onları oradan şəkil çəkirik. Budaq və hissələrinin özünün strukturu var. Onun haqqında məlumat veririk. Yarpaqlar haqqında məlumat veririk. Güllər haqqında məlumat veririk. Və yaxud da zoologiya fənnində ki, balıq dərsindəyik. Burada balığı çəkdikdə artıq balıqla bağlı assosiasiyalarımız onun ümumi yox, məhz bu fənlə bağlı assosiasiyalar yazılır və assosiasiyaların üzərində dərsə uyğun iriyarxiya ilə biz bilgiləri veririk. Balıq yazıldı, balığın tutaq ki, görmə sistemi, gözlüyündən bir işarə getdi, çıxdı ki, balığın görmə sistemi bu sistemlə aiddir. Balığın tutaq ki, ifrazat sistemi bundan ibarətdir. Balığın mədə bağırsaq sistemi bundan ibarətdir. Balığın tutaq ki, pılcıqları ilə bağlı, dərisi ilə bağlı əlavə bir hədd getdi. Və bütün bu struktur və iriyarxiyalı bölünmüş bu struktura biz baxdıqda, bizim qarşımızda bütün balığın 20 səhifədə, 30 səhifədə yazılan informasiya bir səhifəyə sığır. Bitki haqqında yazılan, 30 səhifəyə yazılan informasiya bir səhifəyə sığılır və sığır. Və biz bu səhifəyə baxdıqda, bu bizim işimizi asanlaşdırır. Biz 20 səhifə oxumalı deyilik. Bütün tekstdə bütün məlumatlar əsası, özəti çıxarılıb bizim həmən o mind map şəklimizdə olur və biz ona baxdıqda 30 səhifə oxumağa ehtiyac olmur. Bütün bu şəkilə baxdıqda bütün informasiyanı görmüş oluruq, mənimsəmiş oluruq. Bundan başqa isə yadda saxlamaq üçün də bu daha rahat olur. Niyə? Çünki yadınıza gəlirsə, dərsin əvvəlində, söhbətimizin əvvəlində biz danışmışdıq ki, hər bir insanın ən güclü yaddaşı vizual yaddaşdır. Bu bizim mind map'imiz. Hər hansı burada bizim yazdığımız şəkillər, yazılar özü-özlüyündə bir şəkil alır. Çünki özü-özlüyündə bir şəkildir. Tam yazılardan da ibarət olsa, amma biz çalışmalıyıq ki, o topiklər ki, hansılar ki, bir-birinə ötürürük, orada şəkillərlə ötürürük o topikləri. Məsəl üçün, balığın gözü şəkillərini çəkəndə, gözündən işarə eləyəndə bir dənə ümumi ortada balıq şəkli çəkirik, içində balıq yaza bilərik. Gözündən işarə eləyəndə bir dənə göz şəkli çəkdik, içində göz yazdıq, yazmaya da bilərik, aydın məsələdir gözdür. Və artıq o gözdən haçalanır orada hansı hüceyrələrdən ibarətdir, nədən ibarətdir, hansı sistemdən ibarətdir. Orada da imkan daxilində şəkillərlə ifadə edir fikrimizi. Amma şəkil də olmasa sözlə də yazsaq, çalışırıq ki, açar sözlər yazaq ki, həmən açar sözü oxuduqda, bizim artıq fikrimizdə orada gizlənilən informasiya həmən gözümdə assosiasiyalar vasitəsilə canlansın. Misal olaraq, bir var şair yazırıq, bilmirik hansı şairlər. Bir var həmsə sözün yazırıq, bilirik ki, söhbət nizamidən gedir. Və beləliklə, biz bunların hamısını qeyd etdikdə, bu mind map şəklində olanda, biz o mind map-ə bütöv şəkil kimi baxanda, bizim beynimiz onu rahat şəkil kimi həzm edir və daha rahat yadda qalır. Və əgər mind map-i yadda saxlamaq istəyiriksə, biz nə edirik? İndi onun texnikası haqqında danışacağım. Və hər hansı biz öyrənmək istədiyimiz məlumatı mind map-ə köçürdükdən sonra və bu şəkil halını aldıqdan sonra, biz onu çəkdiyimizi danışırıq. Çox maraqlı bir şeylə rastlaşacaqsınız bunu eləsəz. Siz 30 səhifəlik tutaq ki, bir mövzunu mind map-ə çəkdikdə, danışdıqda görəcəksiniz ki, bütün hər bir şeyi danışanda şəkilə baxaraq danışdıqda. Görəcəksiniz ki, informasiyanın demək olar ki, hamısını ötürdünüz, amma oxumağa tutaq ki, misal olaraq, 15 dəqiqə vaxt getmişdirsə, bu informasiyanı siz ikinci dəfə danışanda 7 dəqiqə vaxt getdi, 5 dəqiqə vaxt getdi və siz hər şey dediniz. Sadəcə olaraq artıq əlavələr yox idi və özətin hamısı var idi. Sonradan bu skelet kimi və müəyyən səriştə əldə etdikdən sonra bu mind map sizin əlinizdə olduğundan sonra bu 7 dəqiqəlik quru informasiya. Siz istəyərək istəsəniz bunu 25 dəqiqədə danışa bilərsiniz, yarım saatdə danışa bilərsiniz.
Amma əsas özət səndimə 7 dəqiqəliymiş. Və siz o özəti elə bil sıxmısınız, hamısı oradadır və istənilən vaxt onu daha genişləndirə bilərsiniz və daha sıx formatda danışa bilərsiniz. Və bunu təbii ki rahatca əzbərləmək olar. İndi daha doğrusu yadda saxlamaq olar, mənimsəmək olar. Nətər? Birinci olaraq danışırıq. Bir dəfə danışdıq, artıq şəkillərə baxan kimi bizim beynimizdə assosiasiyalar formalaşır. O bizim orada həmin mind map-də olan struktura baxaraq bir-bir gedirik. İkinci dəfə danışırıq, üçüncü dəfə danışırıq. Bir hardasa bir neçə müddət lazımdır ki, biz bu şəkildə baxaq, rahat bunu danışaq. Sonra nə edirik? İkinci etap. Bu şəkili qoyuruq qırağa, sırf yaddaşımızla yadımıza salırıq. Ortada nə idi? Balıq idi. Sonra bu yandan sola nə çıxdı? Onun gözü çıxdı. Gözü neçə yerə böldü? 3 yerə şahələndi. Orada nə çıxdı? Burada. Sonra bu yandan nə çıxdı? Balıq haqqında danışmışdıq. İfrazat sistemi. İfrazat sistemindən nə çıxdı? Burada belə. Sonra onun pulcuqları, sonra onun bir sinir sistemi və s. Hamısını baxmadan o kağıza sanki beynimizdə iki formada eləyə bilərsiniz. Təzə-təzə baxmadan kağıza köçürdə bilərsiniz. Əgər puxtələşmişsə daha çox bu işləri görmüşsünüzsə, heç kağıza köçürmədən, baxmadan beyninizə, gözünüzün qarşınızda bir ekran təsəvvür edirsiniz və həmin ekrana, albom formatında olan bu ekrana bir qədər öncə çəkdiyinizi və danışdığınızı sanki köçürdürsünüz, həmin şəkil formatında. Ola bilər ki, ilk dəfə köçürdəndə hansısa hissə sonra tutuşdurursunuz, əgər şəkildə çəkmişsə, görürsünüz, bu hissədi mənim yadımdan çıxıb. O yaddan çıxan hissəni bir də təkrarlayırsınız. Beləliklə, bir neçə dəfə bu işi gördükdən sonra, 10 dəqiqədən sonra, bir sutkadan sonra, 3 gündən sonra, əgər bu istəyirsə daimi yaddaşa geçsin, bir həftədən sonra xüsusi orada bir sxemlər var ki, o qədər təkrarlayırsınız və artıq o həmin informasiya sizin yaddaşınıza həkk olur. Siz həmin şəkildə baxan kimi, bütün informasiya yadınıza düşür. Nəinki şəkildə baxın ki, şəkildə baxmamış sizin beyninizdə həmən o şəkil artıq orada bir şəkil olaraq, baxmayaraq ki, bu elmi bir şəkildir və elmi bir məlumatdır, amma sizin beyninizdə şəkil formatında yer tutub və şəkilin o detallarına baxdıqda hər bir detal sizin üçün, hər bir orada yazılan söz, hər bir orada yazılan şəkilən şəkil sizin beyninizdə ətrafında bir söz və yaxud bir şəkil 25-30 söz, 50 söz assosiasiyalar yaratmış olur. Və siz bu assosiasiyaların üzərində quraraq həmin o şəkili elə bil ki, yenidən transformasiya edirsiniz danışıq formasına, məlumat formasına. Hələ bir məlumatı götürürük, geniş məlumatı, onu tutaq ki, rəqəmsala salırıq. Sonra lazım olduqda rəqəmsaldan yenidən həyata keçirir, canlandırırıq. Burada o cür. Biz hər hansı bir məlumatı, informasiyanı, bizə lazım olan bilgini götürürük, salırıq mind map formatına, mind map formatından salırıq beyin formatına o şəkili. O şəkil orada bizim beynimizdə qalır. Yadınıza qalırsa 100 şəkildən insanlar 90 şəkilini yadda saxlayır rahatlıqla və o şəkili gözünün qabağında canlandıranda yenidən o şəkil keçir, əvvəl ola bilər kağız formatına keçir, heç kağız formatına keçmədən də dil vasitə danışa bilir və bərpa eləmiş olur. Beləliklə, biz sizlərlə mind map üslubu ilə öyrənmək qaydalarında çalışdım, mən qədər izah edim. Ümidvaram ki, bir çox şeyləri götürə bildiniz. Təbii ki, daha rahat və aydın mənimsəmək üçün real treninglərdə iştirak etmək lazımdır ki, bu mövzuları daha rahat mənimsəyəsiz və tətbiq edəsiz.